Salam, hər vaxtınız xeyir olsun. 59.500 manata gözəl bir təmir olmuş iki otaqlı mənzil sizə təqdim edirəm. Əziz dostlar, hörmətli izləyicilər, Xırdalandayıq hər zamanki kimi. 6 mərtəbəli binanın birinci mərtəbəsindəyik. Bax belə bir geniş holu var. Bir yataq otağını gördünüz. Gözəl təmir olunmuşdu. İsti poldu, isti döşəmədir. Hamam tualetin aksesuarları da qoyulubdu. Yaşayışlı binadadır. 8 saylı məktəbində yaxınlığındadır. Yeni tikili binanın birinci mərtəbəsindədir. Gəlin baxın, kim alsa Allah xeyrin versin. Bura mətbəx hissəsidir. Görürsünüz, mətbəxdə işıqlıdır. Bir dənə spanisi də fortska var idi. Yəni ki, iki otağa düzəlmə mənzildir. Keçək qonaq otağını da sizə təqdim eləyim. Bax görürsüz, holun necə genişdir. Burada qonaq otağıdır. Çox gözəl bir təmir olunmuş mənzildir. Balkonu da var. Gözəldir. Bax lüstrunu, pərdəsi hamısı da asılıb. Əlaqə nömrəsi profildədir. Zəng eləyin. Bax balkonu gördünüz, qazın sayğacını gördünüz. Kim alsa Allah xeyrin versin, hər kəsin evi olsun. Hələlik bu qədər. Sağ olun.